Ən çox rastlaşdığımız ailələr arasında narahatlığa səbəb olan sonsuzluqdur. Sonsuzluq nədir? Evliliyin ilk bir ili tamam olarkən hamiləlik gerçəkləşmirsə, artıq bu sonsuzluq deyə bilərik. Sonsuzluq qadın və kişi olmaqla bölünür. Təəssüflər olsun ki, bizdə elədir ki, əgər bir il içərisində hamiləlik gerçəkləşmirsə, ancaq qadını günahlandırırıq, onu yoxlamalara göndəririk, analizlərə, həkimə nə qədər iynə dərman elətdiririk. Çünki heç kim qəbullanmı istəmir ki, mənim oğlumda problem olar, mənim qardaşımda bu problem ola bilər. Kişilər belə özünə sıvışdırıb yoxlanmağa getmir. Təəssüflər olsun ki, elə deyil. Sonsuzluq həm qadın, həm kişi sonsuzluğu olaraq ayrılır. Demək olar ki, yarı-yarıdır. Kişi sonsuzluğunda əsas səbəbi varikoseldir. Yəni varikosel nədir? Paya damarlarının genişlənməsi. Bu çox aşırı böyük bir əməliyyat deyil. Artıq biz onu mikroskopik icra eləyirik. 15-25 dəqiqə arası çəkən bir əməliyyatdır. Kiçik bir kəsik vasitəsilə həyata keçirilir. Digərindən açıqdan üstünlüklər ondan ibarətdir ki, deyək ki, 100 xəstənin 10%-də təkrarlanırsa bu varikosel, mikroskopla icra elədikdə %1-ə qədər bu səviyyə düşə bilir. Hətta hidrosel yaranma ehtimalı daha az olur. Hidrosel yəni paya suyun yığılması doğru dildə. Sperma daşıyan kanalı daha rahat, böyük şəkildə düşünək bir var. Balaca damarları öz adi gözümüzlə görə bir də var mikroskop altında bir neçə dəfə böyüdülmüş şəkildə görə. Əlbəttə ki, onu artıq qorumamız, həmən damar üzərində əməliyyat eləməmiz daha yaxşı və keyfiyyətli nəticələr əldə edilir və xəstə həmən gün evə yazılır. 3 ay 6 ay arasında artıq spermanın faizi yaxşılaşır, aktivlik artır, canlılıq artır və demək olar ki, hamiləlik baş tuta bilər. Ona görə mütləq və mütləq düşünürəm ki, toydan 3 ay qabaq oğlan uşaqları mütləq yoxlanmalıdır, uroloqun nəzarətinə keçməlidir, həm cinsi infeksiyalar yoxlanmalıdır, həm damar genişlənməsi yoxlanmalıdır, sperm analizi verilməlidir ki, gələcəkdə varsa şayət bir şeylər 3 ay içərisində aradan qaldırılsın.